Hər birinizə salamlayıram. Xoş gəltdik dəyərlı şagidlər. Bu videomuz fiqurların sahəsi mövzusundan 2019-cu ildə ə, belə deyək, bloka düşmüş, yəni qəbil imtahanına düşmüş fiqurların sahəsi möscudundan bütün sualların izahları olacaq. Yalnız 2019-cu ilin. İnşallah əziz şagidlər, 2020, 21, 22, yəni bu illərin də düşən ə, blok suallarının indi bu PDF-də var təbii ki suallarının izahlarını da verəcəm. Bu video isə yalnız 2019-cu ilin suallarına aiddir. Blok imtahanına hazırlaşan hər bir şagirdə uğurlar arzulayıram və mən bu gündən artıq bloka dəstək məqsədli videolar sizlər üçün çəkməyə başlayacağam. Əziz şagirdlər, necə ki buraxılışa əlimdən gələn qədər sizlərə dəstək olmuşam, inşallah blok imtahanı üçün də elə olacaq, dəstək olacağam. Bizim ə ödənişsiz WhatsApp qrupumuzun linkini də aşağıdakı videonun aşağısında yerləşdirəcəm. Oradan asanlıqla qoşula bilərsiniz. Əziz şagidlər, kanalda izləmədə qalın, abunə olmağı unutmayın, şərh yazmağı unutmayın. Belə videolarımız davamlı olacaq. Hər birinizə uğurlar. Başladıq. Deməli, birinci sual belədir. 1-ci qrup yaz imtahanının. Körbucağı belə tərəfi bu olan rombun sahəsini tapın. Biz rombun sahə düsturunu bilirik. A kvadratı sinus alfa. Və yaxud da S bərabərdir d1 vur d2 bölünsün 2. İndi biz bunlardan hansından istifadə edə bilərik? Təbii ki, a kvadratı sinus alfadan. O zaman tərəf 8dir, kvadratı 64, sinus alfamız. Kör bucaq 150 desə, iti bucaq 30dur. Sinus 30 o da 1/2 alır, yəni cavabımız elədir 32 yəni B variantı. 2-ci sual. B A C-də e, bu 15 dərəcədir. AK perpendikulyar BK BE bərabər, deməli BK BE bərabərdir. E, məndən soruşur ki, BCD düzbucaqlının sahəsini tapın. Sahəsini tapın. İndi fikir verin, fikir verin, burada diqqətlə baxın. Bu düzbucaqlı ABC üçbucağına fikir verin. Mümməllə ABC üçbucağında belə deyək, düzbucaqlı üçbucaqdan söhbət gedir. Bu da düzbucaqlı təpəsindən çəkilmiş hündürlük. Belə bir qaydamız var, əziz şagirdlər. A-nın kvadratı bərabərdir m vurulsun m+n və B-nin kvadratı bərabərdir n vurulsun n+m. Belə bir düsturlarımız var. İndi ondan istifadə eləyəcəm. 15-in kvadratı bərabərdir BK vurulsun nəyə BS-yə fikirlərim BS-ə və BK da BY-yə bərabər olduğu üçün mən bunu BY vur BS yaza bilərəm. O da bərabərdir 225-ə. İndi məndən nə soruşur? BCD üçbucaqlısının sahəsini tapın. Və salam tapdıq. Elə n vurulsun uzunluqdur da düzbucağının sahəsi. Yəni BY -yə vurulsun ilə BC deməkdir. Biz də bunu tapdıq 225. Sonra 3-cü belə bir sualdır. BY 3-dür. BY 3-dür. Bura 3, EF 8, bura 8. Olarsa ABCD düzbucaqlısının sahəsini tap. Bura e, belə deyək, bura da 3-dür, bildiyimiz kimi. E, onda bu məsafələr bir-birinə bərabərdir. Xx Buna diqqətlə baxın. Bu düzbucaqlı təpəsindən çəkirmiş hündürlükdür. Bunu ümumiyyətlə yadınızda çox saxlayın ki, bu çox istifadə olunur. Çün kvadratı, yəni 9 bərabərdir. H kvadratı bərabərdir MN-dən istifadə eləmək istəyirəm. MN, yəni x v olsun nə 8 + x-a. Eee, deməli MN düsturundan. Onda buradan x-in 1 olduğunu görə bilərik. 1 v olsun 9 1 edir. Ə e, düzbucağının sahəsini tapmaq üçün də e, əvvəlcə mən bu e, ABCS -si, ABC-ni tapıram. ABC-ni 2-yə vurduğum zaman düzbucağının sahəsi olacaq. O zaman 2 vurulsun ABC -si, üçbucağının sahəsini necə taparam? Tərəf, tərəfə çəkilmiş hündürlüyü yarısı. Yəni 3 vurulsun. Tərəfə çəkilmiş hündürlük 3-dür, tərəf də 10-dur. 10 On bölünsün 2. Bu ikiləri ixtisar etdik. Cavabımız alındı 30. Cavabımız 30. Daxil nə çevrə çəkilmiş? ABCD trapesiyasında AB 10'dur. Kosinus ADC 12-nin 13-ə nisbəti. Kosinus ADC, yəni baxın bu bucağın kosinusu 12-nin 13-ə nisbətidir. Mən bunun üçün nə edirəm? Burdan bir perpendikulyar endirərəm aşağı. 12-nin 13-ə deyil. Biz birə kosus xarfa nəyə bərabərdir? Bitişli katetin hipotenuzə nisbəti. Onda bura 12k olsa, bura 13k olacaq. 10-dusa, əziz şagirdlər. Bu da paraleldir də, AB-yə paraleldir. E, buna bir CT deyək. E, CT AB-yə paraleldir, B-yə bir bərabərdir həm də. E, v onda o da. O zaman Pifaqor teoremini tətbiq edəcək. Onun kvadratı 12k 144 kvadratı 144k kvadratı bərabərdir 169k kvadratı 25k kvadratı bərabərdir 100-ə k də bərabərdir buradan 2-yə k2 ümumiyyətlə e, trapesiyanın sahəsi necə tapılır? S trapesiyanın sahəsi orta xəttin hündürlüyə hasilidir. İndi bizdən orta xətt tələb olunur. Diqqətlə fikir versəiz, bərabər e, daha doğrusu e, düz trapesiyanın daxilində, ümumiyyətlə dördbucaqın daxilində çevrə şəklibdirsə, qarşı tərəflərin cəmi bir-birinə bərabər olmalıdır. Yəni bura a, bax ki bura b-dirsə, o zaman a/b bərabər olmalıdır 10^13*2, yəni nəçə? 26-ya. Çünki qarşı tərəflərin cəmi bir-birinə bərabər olmalıdır. Bu yerədən 36, yəni a + b = 36. 36-nın yarısı 18, vur haşımız da 10dur. Yəni cavabımız elədi, neçə? 180. Başqa 5-ci sualımız görə nə deyir? ABC-nin kvadratının daxilində elə K nöqtəsi götürülübdür ki, MK KA-ya bərabərdir. Deməli, bu bərabərdir KA-ya Ve bu da beraberdir. K diye. Maraklı bir sual oluşuyor. BM, MC'ye beraberdir. Ara dora. BM, MC'ye beraberdir. Ee, bu da beraberdir buna. <laughs> Başka. He, bu 15'ti. Demek ki bunlar birbirine beraberdir. bura 15'ti. Hamsı 15'ti. Bu da 15'ti. Bu da 15'ti. Demə nə soruşur? Kvadratın sahəsi. Mən bunun üçün nə edirəm? Bunun üçün nə edirəm? Bura bir x yazsam, bu da x-dir. Baxın, burdan bir e, perpendikulyar çəkirəm axırə qədər. Deməli, bu buna perpendikulyardır. E, o x-dirsə, əziz şagidlər, o x-dirsə, təbii ki, bu da x-dir, deyilmi? Bunu başqa rənglə göstərirəm. Bu perpendikulyarı da başqa rənglə çəkəcəm. Diqqətli olun, baxın belə bir perpendikulyar çəkdim. Yə, bu x-dirsə, bu da x-dir. Kvadrat olduğu üçün ümumi 2xdir, deyilmi? Ümumi 2xdir. Və diqqətli olun. Baxın, bu 15-dirsə, baxın ox işarəsi qoyacağam. Bu da 15-dir. Və kvadrat olduğu üçün bu CD tərəfi 2x-dir. O zaman olacaqmı sizcə bura 2x-15. Pifaqor teoreminə diqqət. Baxım bu üçbucağa baxıram. Baxım bu üçbucağa Pifaqor teoremini tətbiq edirəm. Olacaq nə? E, x kvadratı + 2x-15-in mötərizə xaric kvadratı bərabərdir 15-in kvadratına bunu hesablaya bilərsiz. Hesaplasaq cavabınız 12 eləyəcək. Niyə? Çünki 12-nin kvadratı 144, 12-ni 2-yə vurduqda 24, 15-dən 15 çıxanda 9, 81 = 225 şərtini ödəyəcək. Yəni x-ımız elədi 12. Kvadratın sahəsini soruşurdu. Kvadratımız da bizim 2x-dır. Yəni elədi neçə tərəfimiz elədi a b tərəfi deyək də bunu. E, yata buna BC deyək. BC-ni eləmişik XX24. Sahəsi də S bərabərdir 24-ün kvadratı. Yəni cavabımız elədir 576. Belə razı şagirdlər, bunlar 2019-20 buraxılışdır. 2020-ni -20 artıq inşallah növbəti videolardan davam eləyəcək. Hər birinizə uğurlar əz şagirdlər. Sağ olun.